Salam hörmətli 8 və 9 sinif şagirdləri. Bugün OTK AS saytının 2025-cün birinci sınağı keçirildi. Həm əyani və həm də onlayn hesablaşması gün ərzində internetə çıxacaq. Dövlət İmtihan Mərkəzi bu illərsiz sualların nümunə suallar deyil, hamısı OTK-nın sınaqlarına təşkil olunacaq. Ona görə OTK sınaqları çox vacibdir və bu sınaqları işləmək hər kəs üçün çox xeyirdir. İndi bugün ərsə bunun izahını çəkirik. Əziyyətə qarşı kanala abunə olub paylaşmağı unutmayaq. Həmçinin 9 sinflər üçün 3 dərs keçmişik. 4-cü dərs kimlər qoşulmaq istəsə əlaqə nömrəmiz burada var. Onlayn şəkildə qoşula bilərlər və yaxud əyani şəkildə xırdalanda qruplarımız var. Kimlər istəsə qruplarımıza yaza bilər. Birinci sual A və B çoxlular üçün ENA 8, MB 5, ENA birləşmə B-nin ən böyük qiymətini tapın. ENA birləşmə B bərabərdir. ENA plus MB çıxar ENA kəsmə B. ENA-nın yerine 8, MB-nin yerine 5 yazsa, əgər biz birləşmənin ən böyük qiymətini soruşursa, onda kəsmə ən az almalıdır. Ən az olmaq üçün kəsmə nə ola bilər? Heç biri kəsməyə bilər. Yəni kəsməyə bilər nə deməkdir? Sıfır olar. O da olur neçə? 13, 31 C variantı. 32. Uzunluğu 36 olan parça 1, 2, 3 nisbəti 3C bölünür. K plus 2K plus 3K bərabər 36. 6K bərabər 36, K bərabər də 6. Alınan parçanın, alınan böyük parçanın uzunluğu böyük parça 3 ilə bağlı, yəni 3K ilə. O da 3 vuraq 6 neçə? 18, 32 B variantı. 33. OC şüası A, O, B bucağın tən bölünə olarsa. Tən bölünə nədir? Bucağı yarıya bölür. Yəni onda bu bucaq bərabər bu bucaq. Yəni 4, 2, 5 bərabərdir 3, 2, 5, 5. Bu deyir 4, 2, 3, 2, bərabər 5, 5, 5. X-ə bərabərdir 10 dərəcə. Bizdən də A, O, B-ni soruşur. A, O, B də ümumi bucaqdır deyir. Bucaq A, O, B-ni tapaq. 4, 2, 5 üstünə gəlib 3, 2, 5, 5. Bu deyir 7, 2, 10 dərəcə olduğuna görə 7 vuraq 10, o da neyse edir? 70. 3A variantı. 4. Velosipedçi yolun 20% getdikdən sonra daha 4,18 km gedərsə, yolun yarısına çatar. Velosipedçi yolun 20% getdikdən sonra 20% gedirsə və daha 4,18 km gedərsə, yolun yarısına çatar. Demək onda 0,2 kiz, yol x olanda 20% 0,2x plus 4,8 bərabər yolun yarısı 0,5x. Bu da 4,8. 0,5x çıxar 0,2x bərabər 4,8. 0,3x bərabər 4,8. X də bərabər de 48 bölü 3. Hər tərəfi ona vurdum. Oldu. Yolumuz nə qədər? 16 km. Keçə 5-ci suala, adi hesablanmadı. 0-dan 4-də 6-ın 1-ci çevirirəm, 9-da 6. Bıraq 1-dan 3-də 2-ni çevirirəm, 3-də 5. Plus 12-də 7, bölək. 3-dan 18-də 7-ni çevirəndə 18-də 3-ü vurdum 18-də. 54-də 7 gəldim, 61. Bərabər. 6 ilə 3 gedir, burada qaldı 2. Bu deyir 9-da 10, plus 12-də 7. Və həmçinin bölək 18-ə 61. 9-dan 12-nin əkobu eləyir 36. 36-nın 9-a 4, 4-ü vurdum ona 40. Üstə gəl 36-nın 12-yə 3, vurdum 7, 21. Vuraq bu da olur tərsi, 61-də 18. 18-dən 36 gedir, qaldı 2. Məxrəcə də 2 vuraq 61, sürət deyə də 61. 61-dən 61 gedir, qaldı 2-də 1. O da nə edir? 0,10-da 5. 5-ədir variantı. 6. Tənasüb sualı x bölək 0-dan 4-də 6. X bölək 9-da 6 bərabərdir. 6x plus 9 bölək nə? 8. Tənasüb nə edir? Kənar hədlər hasili. Yəni x vuraq 8 bərabərdir orta hədlər hasilinə. 9-da 6-nı x-lər aparında olur 3-də 2. 3-də 2-ni nəyə vururam? 6x plus 9-a. Bu deyir 8x bərabər. 3-də 2-ni 6-ya vuranda 4x edir. Baxın 3-də 2 vuraq 6. 4-2, 3-də 2-ni 9-da vuranda 6 edir.
Buradan 8x çarp 4x beraber 6'ya, 4x beraber 6, x'e beraber 1 tam onda 5'e. 36'ya varyantı. Yani 6'nın sonra 7'nin sonra şifremiş ise ifadelerden hangisine uygundur? Şifremiş ise nerede? Şifremiş ise aynen B'nin kesişmesidir. Ondan çıkıp C çoxluğu. A kesişme B, fark C çoxluğu 7 ya variantı. 8. A'nın hansı kıymet natural kıymetlerin sayını tapın. 6 ile 7 ile köpük 42'ye getiririm. 42'de 7. Kiçik 42'de A. Kiçik 42'nin 7'ye bölüm. 6 vurum 3 18. 7 ile 18 aralığı. Çünkü hiçbir daxil değil. Hansı adet, neçə adet var? 18 çıxar 7 çıxar 1. Böyükdən kiçiyi çıxıb 1 çıxırıq. 8'e C variantı. 9. A ve B rəqəmlərdir. Gəlin açılış yazıq. AB üstü 100A plus 10B plus A üstüne gerek 100B plus 10A plus B. Bu deyir 37A çıxar 37B beraber neçə 4'ü. 100 10 da burada 110 üstüne 1 gəlin. Bu olur 111A plus 15 üstüne 100B 110 üstüne 1 111B böyle 37A çıxar 37B beraber 4'ü. Yuxarıdan 111 çıxarsam mürtel qabanı qalır burada A plus B. Aşağıdan 37 çıxarsam A çıxar B. 111 ile 37 qaldı burada 3. Vurub açıram 3A plus 3B beraber 4'ü vurub açıram 4'a çıxar 4B. A'lar bir tarafı 4'a çıxar 3A beraber 3B plus 4B. A da beraber 7B. Onda A'nın əmsalı 1'dir. 1 ile 7 qarşılıq sadə olunan A 7 B 1. Ve bize neye soruşur? Bunların hasılı 7 vurak 1. O deyir 7. 9'a C variantı. Onun sual A 47 B 4 rəqəm əldədir. 9'a bölünürsə A plus B cəmi neçə fərqli qiymət ala bilər? A plus 4 7 plus B. Bu da 11 plus A plus B deyir. 9'a bölünməsin. A plus B'miz bir daha 11 üstüne 7 gelse bölünür. Bir daha da A plus B'miz 11 üzerine 27 olmaz 16 gelse bölünür. Neyse farklı kıymet aldı. 2 tane farklı kıymet aldı. Onayı variantı 11. 50 gram 30 faiz duz məhluluna neyse gram su alav etmək lazım ki 20 faiz məhlul alsın. 50 vurak 30 bölü 100. Beraber neyse gram su alav etmək. Suyu ne üzerine alav edelim? Gram üzerine 50 plus 2 vurak 20 faiz bölü ne? 100. 100 ile 100 ixtisal geçsin. 30 ile 20 ile 0'lar geçsin. Qalsın burada ne? 50 ile 2 geçsin. 25. Sol tarafta kalır. 25 vurur. 3 beraber sağ tarafta 50 plus 2. X'e beraber 75 çıxar 50. O deyir 25 gram. 11'e C variantı. 12. Uyğun tərəfdə paralel alfa ve beta uzaqlar için fərq 30. Fərq 30 ise eğer 0 değilse onda bulan cəmi de 180. Çünkü uygun tarafta paralel uzaklığı ya birbirine beraberdi ya da cəmi 180. Eğer birbirine beraber olsaydı fərq olardı 0. Beraber değilse 30 ise demek onda bulan cəmi 180. Bu deyir 2 beta beraber 210'a. Beta beraber neçiye? 105'e. Beta 105. Alfa da olur. 180 çıxar 105. 75. 75 bölü 105. Bunda her tarafı 5'e ixtisal geçse, bu kalır 21. Bu da 5'e ixtisal geçse, bu da kalır 15. 21 ile 15 3'e ixtisal geçse, 7'de 5. 12'de variantı. 13'ün sualı keçməmişsən qabaq. Kanala abunə olub paylaşmayı unutmayaq ki, hər bir şagirdin mez yararlana bilsin. 13'de ailər kəsədə yazılış olan bu tip suallar. 3n kvadrat böləyin, plus 4n böləyin, plus 12 böləyin. Her tarafı neyine bölsek? 3n plus 4 plus 12 böleyin. Bakın indi. Natural kıymet soruşur. Natural. Ne versen bura natural. Natural olmasın gerek bir 12 n'e bölünür. Yani burada ne olur söhbət? 12'nin neyi? Bölənler. Deyir onların cəmini tap. 12'nin bölünür. 1 plus 2 plus 3 plus 4 plus 6 plus 12. 22, 25, 28. 10C C variantı 14. A 0'dan küçüktür. 0 B'den, o da C'den. İfadenin sadeleşin. Baxıq.
S çıxaq B. S B-dən böyükdür, bura müsbət. A B-dən kiçikdir, mənfi. S də A-dan böyükdür. Orada müsbət. Müsbət olanda olduğu kimi çıxır, S çıxaq B. Mənfi olanda yer dəyişir. Olub B çıxaq A. Qarşıda mənfi var da olur, çıxaq B plus A. Çıxaq bu da müsbətdə olur, S çıxaq A. Qarşıda mənfi var da olur, plus. Burada S-lər islah olunur. Qaldı 2 A, çıxaq 2 B. Bu da hansı cavabda var? A variantı vurulasan da. 15. Alfa ve beta qonşu bucaqlar üçün 20 kiçikdir, alfa kiçikdir, 50 olarsa beta bucağı hansı arası yerləşir? Qonşu bucaqların cəmi 100 əşrədə olursa, demək betamız 100 əşrədən çıxırıb bir dəfə 20-ni. 160. Bir dəfə 100 əşrədən çıxıram 50-ni. 130. Demək 130 da nəyin arasında? 160-ın arasında. 15'den 15'e C variantı. 16. Malın kıymetini evvelce 10%, sonra ise 2 defa azalttım. Malın kıymetini götürürüm 100. Evvelce 10% azalttım. 100'den çıkıram 10. Çünkü 100'ün 10% 10 demektir. 90. Sonra 2 defa azalttım. 90'ı da böldüm 2'ye. 45. Malın kıymetini ise faiz azaldı. 100 idi oldu 45. 100 çıkar 45. Bu da neçə edir? Neçə faiz azaldı? 55%. 17. A, B, S çoxlar üçün A birleşim B. Əvvəlcə A birleşim B'ni tapırıq. 1, 2, 3, 4. Əlavə nə var burada? 5, 6. Onunla biz fərqini tapmalıyıq. S'ni. S'ni de nədir? 1, 3, 6, 9. Mən fərqli uşaqlar bu cür deyirəm. Deyirəm ki, birinci xəttin üstün. Bax, ortaqların 1-lə, 3-lə, bir də 6-lı. Birinci 6-lı daha doğrusu. Birinci hansı element yazdım? A birleşimi B. Birinci də qalan. Nə qalsa o cavab? 2, 4, 5. Bizdən də nəyin soruşur? Sayın soruşur, en soruşur. En də cavab neçə oldu? 3 dənə. 18, 5-də 2 hissəsi 30 olan ədədin. X bıraq 5-də 2 ədədimiz X-dir. 30 olan ədədin. Buranın X-i tapıram. 30 bölək 5-də 2. Bu deyir 30 bıraq 2-də 5. 15-də 5-də bıraq 75. Ədədin 25-də 3 hissəsini tapıram. 75 bıraq 25-də 3. 75 ile 25 yeri kaldı. 3, 3'ü de çöpürük. Ne çeliyor? 9. 49. A birbirinden farklı sade et. AB birbirinden farklı sade et. Evo A kvadratı vurak B kubu. A kubu vurak B kvadratı beraber 36. Evo neydi? Her ikisinin ortak. Her ikisinin ortak ne var? A kvadratı kiçik olan. B kubu ile B kvadratı ne var? Her ikisinin kiçik olan B kvadratı. Beraber neçeye? 36. Bu da AB'nin çoğuldan kvadratı beraber 6'nın kvadratı. Demek ki A vurak B'miz neyse oldu? 6. Birbirine farklı değilse A'mız 2'ymiş, B'miz de 3'ymiş ki herkesin hasilini neçilir? 6 edilir. AB hasilini neçilirdi? 6. 20. sual, 50. sual. Baka pıra. X bucağını soruşur. Hşet 5'in karşısı hşet 5. Çünkü karşılıklı bucaktı. Ve bu 3'ünün cəmi neydi? Hani sen nasıl anlaşın göre 3'ünün cəmi 360. X beraber 360 çıxar 205. X'e beraber 155 derece. 21. sual A paraleldi B'ye. A paraleldi B'ye. S paraleldi D'ye. Hamısı verilir. Beta bölü alfa 3'ün 2. Beta 3x alfaya 2x. Baxalım. Əgər paralel isə bura 3x də, bura da 3x. Niyə? Daxili bir tərəfli bucaqlardır. Uzatsa daxili bir tərəfdə yox, daha doğrusu çarpaz bucaqlar. 3x 3x. İndi 2x də 3x daxili bir tərəfli bucaqlar olduğundan 2x + 3x = 180, 5x = 180, x = 36. X 36 isə beta beraber 3 vurak 36. Bu 108. 22-ci sual. Sadə vektorlar ailəsi A bərabər 2 üstü 2, bura 3 üstü n plus 1, 5 üstü 2 olan A ədədinin sadə vektorların sayı 12. Sadə vektorların sayı nə deməkdir? Sadə vektorların sayı üzərindəki qüvvətlərin sayı. Yəni 2 plus n plus 1 plus 2 bərabər 12. Bu da 3n bərabər 12 çıxar 3-ə, 3n bərabər 9-a, n bərabər 3-ə. A ədədinin natural bölünən sayını soruşur. 2 üstü 2'ni vurdum üstü 6 vurak 3 üstü 4 vurak 5 üstü 2.
Ay adadı natural bölünen sayı. Sayın üzerine bir geldi. Muhtelif sayıda vur. 6'ın üstüne 1. 4'ün üstüne 1. 2'nin üstüne 1. Çünkü 5'ten kirlendi. 7 vurak 5 vurak 3. 35, 35 diyor. 3'e vuranı 105. Cevap 105. 23. Alfa ve beta uygun terimler paralel olan bucaklardır. Beta'nın büyük kıymetini derdi olsun. Tabi uygun terimler paralel olan bucaklar ya birbirine beraber ya 2 alt beta beraber de alfa olabilir. Yani iki, veyahut da ki yazdım onda 2 beta plus beta beraberdi. 240'a 3 beta beraber 240 beta beraberdi hashtag'da. Ya da ki cemi 100 hashtag olmalı. 2 alfa plus beta 240 alfa plus beta da beraber 100 hashtag'da. Tərəf tərəfə çıxsam 2 alfadan alfasam alfa beraber de 60 eləyir. 240'dan 100 hashtag çıxanda. Onda beta da beraber 100 hashtag çıxıb 60'a 120. Bet dolu 120, 24 de 54'ün sual, izah suallardı. ABS kesen OM tembülen olarsa. 2 alfa bura, şuna bakın 3 alfa da bura olur. Çünkü karşılıklı bucaklardı. Ve bunlar dahili bir tarafı olduğundan 2 alfa plus 3 alfa beraber 100 eşdeğer. 5 alfa 100 eşdeğer. Alfa beraber 36. Alfa 36 olursa onda bura olur 72. 72 olursa onda bunun bu hissiyatı 100 eşdeğer çıxı 72 olur. 108. Ve 108 de tembellendiğine göre bura düşür 54, 54. Bir tane bette bucağını soruşur. 54 burası, bak bunun burası da 54. Niye? Çarpaz bucaklar, daxili çarpaz. Onda bette de beraber. 100 eşdeğer çıxı 54. Bir de 126 derece. 25'in sual. Alfa ve beta müsbət ədədləri üçün 3 bölü A beraber 4 bölü B. Bakın burada. Mən sürətə uyğun yazıram. A 3K, B 4K. Gətirib yerinə qoyuram. 3K vuraq 4K beraber 48. 12K kvadrat beraber 48. K kvadrat beraber 4'e. K da beraber neçəyə? 2'ye. K 2 ise A beraber 3 vuraq 2, 6. B de beraberdir. 4 vuraq 2, 8. Bizden B'nin soruşu B 8. Əziyyətə qarşılıq kanala abunə olub paylaşmağı unutmayaq. Sağ olun uşaqlar.